Niye gidemem verdin ki? Bilmirəm. Yəqin mənə nəsə burada saxlayan var. Ha, düzdür. Köyünə dost, biz hələ tez-tez görüşəcəyik. Qismət, qismət. Deyəsən, harası tələsirsən? Elə bunu deyəcəkdin. Buralarda işim vardı. Maşınımı gördüm, dedim, bir savun maşım səndən. Həqiqətən tələsirəm. Akif evdə tək qoymuşam. Nəysə, görüşərik. Yaxşı deyiləm. O, bura uşaqlara da ailə eləməyə gəlib. Sənə yox. Ayna, sən nə danışırsan? Mən axı işini eləməmişəm. Ana, biraz özümü ələ al. Mən özümü ələ almışam. Başqalarının özlərini itirəcəyindən qorxuram. Sən bəs bunu mənə niyə vaxtında demirdin, hə? Necə deyəydim? Reyhan təhlükədədir. Reyhandan qabaq sən özün təhlükədə idin. Mənə görə narahat olma. Mən yaxşıyam. Reyhan üçün nəsə eləmək lazımdır. Nəyə bilər, yə biz Reyhana? Nə gəlir, yə bizim əlimizdən? Bilmirəm, nəsə eləmək lazımdır amma. Reyhan'a ne olup? Məsələ başa düşdüm, əmi. Yəni, sən demək istəyirsən ki, ağzından çıxanı qulaqlarını eşidir, ya yox? Eşidir. Özü təsdiqləyir. Öz dediklərini ola bilər eşidir. Amma başqalarının dediyini eşitmir. Kimə necə sərf eləyirsə, elə deyək. Bu nə danışır, Akif? Niyə sən başa düşmədiniz? Deyirəm ki, videoda gördüyünüz o oğlan, yəni Xəyyamla sevgiliyik. Bəs demişdin, təkcə qrup yoldaşdılar. Kömək eləmək üçün əlindən tutub. Yəqin ki, səhv başa düşüb. Məncə, dayı burada qalmağın bir mənası yox, deyirsən. Aygün! Sən ola ağ elədin, ha? Sonra danışar, Akif. Salam, əllim, eşidirsiniz məni? Hə, eşidirəm. Bəlkə deyirəm, kiminəsə səhv salmışsınız? Deyə, Nayda xanım səhv saldıq. Sizin adınızı, nömrənizi hardan bilirik?
Hə. O da düzdür. Vaxtında ödəsəydi, heç sizə zəng eləməzdi. Yaxşı. Narahat olmayın, mən özüm həll eləyəcəm. Sağ olun. Niyə həll eləyəcəksən? Necə həll eləyəcəksən, Vüsal? Mən başımın bunu oyunda açırsan, ay nahidə. Verim sənə. Çox sağ ol. Nəsə olub, nəsə bir pis xəbər eşitdim sən. Sağ ol. Nə olub? Nəsə keyfi yoxdur elə bil. Soruşuram da, cavab vermir. Yəqin bibim yenə nəsə o gözəl sözlərindən deyib də. Su iç, yaxşı olacaqsın. Narahat olmayın. Fikirlərim qarışıb biraz. Çizgi filmi alırsın. Meryem. Gör, seni almışam. Bak. Hop. Bak, bak, bak. Gel otağımızda oynayalım. Gel. Sən mənə nə hesab eləyirsən? Problem səndə deyil. Hə, sən dedin, mən də inandım. Al qız dünə gəlib. Nə səhvin gördün ki, belə söz atırsan? Hərəkətləri xoşuma gəlmir. Deyilir o yazıq. Uşaqlar da maraqlar da. Uşaqlardan çox sənlə maraqlanır. Hə, nə ilə? Bir siyasay verməklə, hə? Hər şey bir stəkandan başlayır. Bax, ana, əsl ürəyindəki sözü indi dedim. Deməli, sən fikirləşirsən ki, o qız yazıq. Nəsə mənə yaxşılıq eləmək istəsə, mən onu səhv fikirləşib yoluma azacam, hə? Yaxşı da, qutar, qutar bu məsələni. Ayıb deyə, ana, valla ayıbdır. Düz eləmirsən, səhv eləyirsən. O qız da kiminsə bacısıdır. Hər şeydən çox məni alçaldırsan, hə? Mən sən üçün nəyəm, kiməm? Yəni, mən o qədər alçaq, o qədər şərəfsiz adamam ki, uşaqlarıma baxan dayıya göz dikəz, hə? Bu oğlum. Yenə əsas güldün. Heç, Rəşiddir də. Deyirəm, sən ni deyil, atır özünü ortalığa. Ata, Rəna mənə bir sikən çay verdir. Mən də bilmədim, dağıtdım üstümə. O qız da yazıq maraqlandı ki, mən özümü yandırdım ya yox. Anam da gəlib o dəqiqə qışqırdı qızın üstünə. Niyə Şəfiqə? Hərəkətləri xoşuma gəlmədi. Uşaqlara baxmağa gəlib, uşaqlara baxsın. Şəfiqə, sən elədin düzdür ola. Mən o qızdan hələ artıq əski hərəkət görməmişim. Mən bilirəm də, anam əslində ürəyində mənə inanmır. O elə bilir ki, kimsə mənə yaxşılıq eləmək istəsə, mən yolumu azacam, xəyanət eləyəcəm. Qazandığın etibardır da, nəticə çıxardı. Yaxşı, mən heç, mən cəhənnəm. Bəs o qızdan ayıb deyil, ayıb da axı. Onu düz deyirsən. Doğrudan da ayıbdır. Cəmaat, bir
iki çörek pul kazanmaqdan ötəri gəlir bura. Sənə çay verməkdən başqa-başqa bir səbəbim var, subutum var. Var, yoxdur. Yoxdursa deməli sən səhv hərəkət edirsən. Naq qızın ürəyin qırırsan. Nazim, biraz gərginləşdim. Min dəfə demişəm ki, gərginləşəndə gedin sudan zaddan için. Ya da o yeri tərk eləyin, gedin, uzaqlaşın o yerdən. Gedin, gəzin biraz. Gərginliyiniz keçsin. Uzaqlaşdım, lap pis olar. Nə dedin? Heç, heç nə. Könül, məni eşitmirsən, bayaqdan sual verirəm, elə susub oturmuşsun. De görüm, Reyhanın başında nə iş var, nə problemi var? Heç bir problem yoxdur, Əziz xala. Mən uşaq oxşuyuram, qızım. Eşidirəm. Nə olub ki? Gəl, biləcəksən. Yaxşı. Kim idi Rizvan? Uşaqlar idi Könül. Bu günü görüş vermişəm, yadımdan çıxıb. Mən də gedirəm. Sonra o iş haqqında danışaq. Yaxşı. Yaxşı. Hələlik. Könül. Reyhan sənin bacın sayılır. Ona görə də başında nə dərd var denən, bəlkə bir əlac elədik. Hə, Əzizə xala. Bu mənim bacımdır. Deyiləsi bir şey olsa açıb deyərdim, inanın. Sadəcə mənə elə gəlib ki, o nəsə narahatdır. Mən elə fikirləşmişəm yəni. Nəsə, mən keçim içəri. Nə olub, Vüsal? Dəli dana kimi o tərəfə, bu tərəfə gedirsən. Gör bilmirsən də nə olub. Xəbərim olsa soruşmaram. Gör, bildiklərini də deyirsən axı. Vüsal, açıq de görüm, nə demək istəyirsən. Bu dəfə səninlə danışmayacam. De görüm, nə demək istəyirsən, Vüsal? Naydardadır. Padrugam ilə göndərmişəm də bir məsələyə görə. Başı yaman qarışıqdır. Ona görə zənglərimə cavab vermir də.
gelsin, özüyle danışacağım. Nayda, ha? Bu dev eve kayıt. Erin deli kimseni aktarır. Tez ol eve gel. Hə, dediyin kimi elədim. Hə, yaxşı eləmsən. Həmin nə dedi? Heç də dəli oldu. Oğlan neynədi bəs? Əminlə deyişib çıxıb getdi. Məncə mənə əlini üzdü. Amma sənin adı verdiyi və görə peşmanam. Niyə? Nə bilim, nəsə yaxşı bir şeylər olmaz deyə düşünürəm. Ağgın, narahat olma. Hər şey yaxşı olacaq. Biz bunların hamısını elədik ki, oğlan səndən uzaq dursun da. O, əzilafın da kişiliyi satsa, adını dilinə gətirməz. Yaxşı. Yaxşı, danışarıq yaxşı. Danışarıq yenə, hələli. Niyazın küçüğüylə danışırdı. Adı Xəyyamdır. Mən səndən aramdakı pərdəni götürmək istəmirəm. Amma sən belə hərəkətlərlə məni məcbur eləyirsən. Abala, ağlını başına yıx. Mənim ağlım başımdadır, sən narahat olma. Şəfiqə bibim, onlardan nə xeyir görüm, hə sən də görəsən. Mənə bax, eşitmişən, o Niyaz utanmaz-utanmaz gədəsinə görə sənin üstünə gəlib, hə? Anlaşılmazlıq idi, oldu, keçdi. Nə olub, mən niyə çağırmışam? Mən niyə çağırmışam? Çağırmışam ki, bacına yə durasam. Nəyinib ki, bacım? Ay, nəyinəcək? Elşadın yanında dedi ki, o gəddə ilə, Xəyyamla sevgilidir. Videoda saxta deyil. Onlar doğrudan əl-ələ verib gəziblər. Deyilənlər düzdür o gün. Hə. Sən qudurmusan, hə? Sən nə bax böyük adam olmusan ki, sevgilərlə danışırsan. Rədd ol gözümün qabağından. Sən getməmsən məhz? Yox, gedəsi olmadım. Nə yaxşı? Nə bilim, hələ ki buradayım. O
Onda da bizimkilerden gizlenmeye tez yoktu he. Gideyim en azından kızından görüş. Orhan, bana biraz vakit ver. Telesme istemiyorum. Bir atanın evlatlarının başka teleseceği yer başka yer olabilir. Mesele tek Nahide de değil. Telefonla danışırım onunla her gün. Anam da he mesele. Gözlediğim bir şey var. Ama az kalıp. Hamı bilecek ki ben Bakı'dayım. Bəli, eşidirəm. Nə cəb zəng eləmsən? Aramızdakı bu sorun nədir axı? Nə desən də bu faktı ki, bizə görə gəlməmsən. Ben niye zengin gelir? Rana, sen ne iş burada oturmuşsun? Sizi gözdürdüm. Ne olur? Ofeliya Hanım, ben gitmek istiyorum. Necə gitmek istiyorum Rana? Sen ne danışırsan? Niye? Ne olur? Kaynananız bana göz verip ışık vermiş. Anam? Böyle. Bugün Rəşidə çay gətirdim, səhvən üstünə dağıtdı. Halını soruşacaqdım ki, ananız mənə qışqırdı ki, Rəşiddən uzaq dur. Mən bu şeylərə dözə bilmirəm. Rəna, hər şey düzələcək, xahiş edirəm, sakitləş. Qaynanlarınız mənə gün verməyəcək. Sizin xahişinizlə bura gəldim. Amma burada bacarmıram. Hər şey alt üst olacaq. Xahiş edirəm. Hər şey yaxşı olacaq. Hər şey yoluna qoyacağım Rəna. Elə demə. Xahiş edirəm. Elə demə. Mən sizin xahişinizlə bura gəlmişim, Ofeliya xanım. Bilirəm. İstəyirdim ki, həyatımı dəyişim. Hər şey düzəlsin. Amma burada qaldıqca hər şey alt üst olacaq. Yox, Rəna, sakitləş. Alt üst olmayacaq. Hər şey yaxşı olacaq. Yoluna qoyacağım, yaxşı olacaq. Anabız mənə gün verməyəcək. Rəna, bax. Mən sənsiz heç nə eləyə bilməyəcəm. Başa düşürsən, sən mənə çox lazımsan. Sən narahat olma. Mən anayla danışacağım. Hər şey yoluna qoyacağım. Söz verirəm. Hər şey yaxşı olacaq. Xahiş edirəm, getmə. Sizə görə qalaram. Niye bir cevap sende rahat ediyor senden?
yerden çay get. Abala ne olup? Özür kerbe aparsan he. Telefonunu gözü çekmişsin, ne olup? Hayat ha, bəsdi de ha. Bu uşağı düzelmirdi. Əzizə, sənə ne olup? Elə bir narahatsan he. Meryem'e göre çok narahatım. Meryem'e göre ben de pis olurum. O ağılsız Ferhat'ın Meryem'in atası olduğunu hiç cür beynime sıkıştırabilmirim. Bence hiç Reyhan da bilmiş. Ne danışsan? El ona göre çıkıp gitti de oraya. Hele utanmaz utanmaz gelip deyir ki, üstünde hakkımız büyüdü. Elə deyir. Adamda ne kadar üzü ola. Niyaz. Bence Reyhan'ın başında büyük bir problem var. Ben onun gözlerinin içinden oxudum. Diline getirip demesə de. Başa düştüm ki, nesə büyük bir dərdi var. Elə bil, nədənsə qorxur. Sənin işin olmasın. Mən özüm həll edəcəm. Necəsən Orxan? Gözlərimə inanmıram. O nə deməkdir ki? Anam mənə görə durub bura gəlib. Mənim halımı soruşur. Bacı qardaş, ölürsünüz də oyun çıxardıqsınız. Heç nəyi də atanızdan istəməyin. Elə hər şeyi məndən gözləyin. Bura bax, sən o Vüsala, Naidə haqqında heç nə deməmsən? Yox, deməmişəm. Elə bunu demək üçün gəlmişdin? Mən də sevindim ki, anam mənə görə narahat olub, mənim halımı soruşmağa gəlir. Valla sənə də yaxşılıq yox deyə bala. O dəqiqə harası gözürsən. Gözdə gəlirəm indi. Kimdir zəng eləyən? İki dəqiqə burada gözdə gəlirəm.
Hiç bilmirəm necə başlayayım. Salam. Siz yəqin bu videoya baxanda mən sizinlə olmayacağım. Neynəmək olar? Hərənin bir qisməti var. Sizin də qismətinizdə mənsiz yaşamaq varmış. Ana, ata, sizdən çox xahiş edirəm. Özünüzə yaxşı baxın. Ağlamayın. Siz yaxşı olun ki, uşaqlar da yaxşı olsun. Mən onları sizə etibar eləyirəm, sizə qoyub gedirəm. Rəşidi də bu yükün altında tək qoymayın, ona kömək olun. Rəşid. Bilirəm, deyəcəksən, necə oldu mənə etibar eləmədin. Mən gedəndən sonra pis olacaqsan, bilirəm. Amma çalış özünə tez gəl, çünki sən uşaqlarımıza lazımsan. Nicatım, baş tacım, sənlə bağlı o qədər arzularım var ki, hamısını tək-tək yazacağım. Bacına yaxşı bax. Həmişə arxasında ol, qoy sənin gücünü hiss eləsin. Şükriyəm. Adına qurban olduğum. Əgər sənə nə vaxtsa belə bir seçim verirsə, ağıllı olmaq yoxsa gözəl olmaq. Sən həmişə ağıllı olmağı seç. Çünki ağıllı olan hər bir problemə bir çarə tapar. Hətta gözəl olmağın yolunu da tapar. Amma ağılsız gözəl hər işdən yarımçıq qalacaq. Ona görə də həmişə ağlın üstündə olsun, qızım. Sizi sevirəm. Mən həmişə gözəl xatırlayın. Harda qaldı ye bu? Görəsən kim idi zəng eləyən? Gədəsi ilə sevgili olmağına gözüm acıyır. Yox, əmi, yox. Da nə edəcəyik?
Ben Elşad'la maraqlanmışam. Pis bir şeyini eşitməmişim. Əmi. Aygün sənin himayəndədir. Sən necə istəyirsən, elə də qərarın ver. Neymişim ki ben? Ne danışsın? Sen ne iş çevirirsen. Öğrendin? Kim dedi ki? Banktan niye o kadar pul götürmüşsen? Salam Orxan, necəsin? Nəsə olub? Yox, əslində mən də nə olduğunu bilmirəm. Bəs mən nə deyəcəkdim? Orxan, bilirsən, Könül Rizvana Reyhanın təhlükədə olduğunu dedi.